Bakıda 3 məzun dənizdə boğuldu. Buzov naçimərliyində boğulan 3 məzunun adları məlum olub. Oxun ört azın əldə etdiyi məlumata görə, boğulma təhlükəsi ilə üzləşənlər Bakı şəhər Sabunçu rayonu, Qaraçuxur qəsəbə sakinləri 2001-ci il təvəllüdlü Həsənov Elvin İlqaroğlu və 2002-ci il təvəllüdlü Dadaşov Orxan Elçin oğludur. Onların həyatını xilas etmək mümkün olub. Xilas edicilərin axtarışların nəticəsində isə saat 19:30 radələrində Bakı şəhəri, Sabunçu rayonu, Qaraçuxur qəsəbə sakini 2002-ci il təvəllüdlü Səmədov Rəhim Rasimoğlunun cəsədi batdığı yerdən 150 metr aralıda tapılıb. Meyit aidiyyəti üzrə təhvil verilib. Buzov naçimərliyində 3 məzunun dənizdə boğulması barədə məlumat vermişdik. Oxun ört azın əldə etdiyi məlumata görə, suda boğulan gənclərdən birinin meyiti tapılıb. Ölən gəncin adının Rəhim olduğu bildirilir. Oxun ört az xəbər verir ki, həmin şəxslər 11-ci sinif məzunları olub. Məzunlardan ikisi xilas edilib. Əraziyə cəlb olunan xilas edicilər digərinin axtarışını davam etdirirlər. Oğlanların Suraxanı rayonu, Qaraçuxur qəsəbəsi, 146 saylı məktəbin məzunları olduğunu bildirilir. Səhiyyə Nazirliyindən verilən məlumata görə, Buzovnada çimərlikdə boğulma hadisəsi ilə bağlı çağırış olub. Hadisə yerinə təcil yardım briqadası cəlb edilib. 2 nəfər sudan çıxarılıb. Onlara yerindəcə ilkin yardım edilib. Vəziyyətləri yaxşıdır. Bir nəfərin axtarışları.